qala nəbi sallallahu aleyhi və alihi və səlləm, Həzrəti Peyğəmbər Əkrəm, Əmirəl-Müminin Əli ibn Əbi Talib aleyhi salatu və salama buyurur, Ya Ali, turidu 600 əlf şatın o 600 əlf dinarin o 600 əlf kəlimə. Ya Ali, istəyirsən mi sənə 60 min baş qoyun, ya 60 min dinar, ya 60 min kəlimə verim. Bu üç şeydən hansını istəyirsən, eləyə bilərsən mən sənə 60 min baş qoyun verim, yaxud 60 min dinar və yaxud 60 min kəlimə. Qalə ya Rəsulallah, 600 əlfi kəlimətin. Mən 60 min kəlməni istəyirəm. Fəqalə sallallahu aleyhi və alihi və səlləm, əcma'u 600 əlfi kəlimətin fi siddi kəlimatin. Həzrəti Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm buyurur ki, mən həmin o 60 min kəlməni 6 kəlmənin içərisində cəm eləyib sənə deyirəm. Ya Ali, İzə rəəytə nəsə yəştəğilunə bil fədaili fəştəğil əntə bi itmamil fəraidi. Ya Ali, elə ki gördün cəmaat, müstəhəblərlə məşğuldular, müstəhəb işlərlə məşğuldular, sən vacibatla məşğul ol, sən vacibatı yerinə yetir. Vacibat, fərizələr, yəni fərz olanlar, onlar ki fərz olub bizə vacibdir, ən mühüm məsələlərdir və müstəhəblərin savab baxımından dərəcəsi hər nə qədər yuxarı olsa da vacibatın həddinə gəlib çata bilməz. İstisna bəzilərin xaric eləməklə. Görürsünüz bəzən insanlar, məsələn şeytan görür ki, bir nəfəri namazdan ayıra bilməz, orucdan ayıra bilməz, dindən ayrı sala bilməz. Onun da dindən ayrı düşməsinin öz yolları var. Gəlir o cünnə şəxsləri müstəhəb olan şeylərlə başın qatır, vacibata olan önəm yüngülləşir. Müstəhəblər gözəldir və bu müstəhəbləri də bizim üçün təyin edən Allah təbarəkə və təaladır, onun əziz peyğəmbəridir. Lakin, müstəhəblər o həddə olmamalıdır ki, vacibatın qabağını alsın. Görürsən, bəzi insanlar var, onların tutalım bir 30 illik qəza namazları var, 20 illik qəza namazları var, lap 1 illik qəza namazları var. Vacib olan budur ki, Allah təbarəkə və təalanın borcunu qaytarsın. Vacib budur ki, onları əda eləsin. Qəza olan namazların yerinə yetirsin, qəza olan orucların tutsun. Vacib olan budur. Lakin müstəhəblərlə o qədər özün alud edir və o qədər özün yorur, heç o vacibatı icra edə bilmir. Gene deyirəm, müstəhəbbin savabı var. Müstəhəb çox gözəl bir şeydir. İnsan gərək öz əməllərini müstəhəb əməllərlə bəzəsin, zinətləndirsin. Lakin o müstəhəblər vacibatı qabaqlaya bilməz, vacibatı keçə bilməz. İnsanın boynunun borcu ilk növbədə vacib olan əməlləri yerinə yetirməkdir. Daha sonra o vacib əməlləri müstəhəblərlə bəzəməlidir. Xums Allahın vacib əmridir. Qur'an-ı Kerimdə Allah təbarəkə və təala buyurur ki, malımızın beşdə birini Peyğəmbər ailəsindən yolda qalanlar və s. ki, ildə bir dəfə nisabı məlum olan bir şeydir. Onu icra eləmir, amma məsələn sədəqə verir. Savabı var deyən yoxdur, savabı yoxdur. Lakin insandan hesabı soruşulacaq olan məsələ həmən o xumusdur. Onu verməsə, onu əda eləməsə, əzaba düçar edəcək Allah təbarəkə və təala onu. Lakin sədəqə ki, müstəhəb bir əməldir və din buna tövsiyə eləyir və bəzi yerlərdə də bəzən vacibə çevrilə bilir. Lakin onu icra etməsə Allah təbarəkə və təala onu əzaba şiddətdə əzaba məruz qoymaz. Amma
əmr eləyir ki, məsələn, bu şey vacibdir, eləməlisən, onu eləməsən, Allah təbarək və təalanın qəzəbinə düçar olacaqsan. Vacib mühüm məsələdir. Əmir əl-mümininə buyurur ki, gördün ki, cəmaat fərizələri tərk eləyir, fəzailə məşğul olur, fəzilətlərlə məşğul olur, sən çalış vacibatla məşğul ol. Sən vacibatı düzgün şəkildə əda elə, namazı gözəl şəkildə əda elə, orucu gözəl şəkildə əda elə, qanununa, qaydasına riayət elə, düzgün şəkildə onları icra elə, vacibatda məşğul ol, vacibatda möhkəm ol. Ya eyyuhəl-ləzina amənu ətimmüs-siyamə iləl-leyl. Ey oruç tutanlar, gecəyə kimi orucu tamamlayın. Da günün günorta çağı orucu açma. Bəziləri kimi. Hələ günün batmağına nə qədər var? Orucunu açdı. Vacibata riayət elə. Ya Əli, İzə rəəytən nasiyə yəştəğilune bi əməlid dünya fəştəğil əntə bi əməlil ahirə. Ey Əli, elə ki sən gördün cəmaat dünya üçün məşğul olurlar, dünyalar üçün çalışırlar, dünyaların abad olmasından ötürü iş görürlər, sən çalış ahirət üçün, ahirətin üçün çalış. Sən ahirət evi abad eləməkdən ötürü səy göstər, çalış. Möminlər üçün bu ayələrin dəfələrlə huzurunuza ərz eləmişəm. Kafirlər nə deyərlər? Quran ayəsidir. Deyərlər, Rabbena atina fid dünya və ma fil ahirə. İlahi, bu dünyada bizə öz ehsanını kəramət elə, öz ehsanını ver. Ahirəti nə edirəm? Yəni, ahirət lazımdır mənə. Amma möminlər nə deyərlər? Rabbena atina fid dünya xəsənə və fil ahirəti xəsənə. İlahi, bizə həm bu dünyada öz ehsanını ver, bizə həm bu dünyada xeyir ver, həm də ahirətdə bizə xeyir ver. Həm dünyaları üçün çalışarlar möminlər, həm də ahirətlərindən ötürü çalışarlar. Həm dünyaların abad olmasından ötürü çalışarlar, həm ahirətlərinin abad olmalarından ötürü çalışarlar. Həzrəti Peyğəmbərdən hədis var, Əli əleyhissalamdan hədis var, digər məsumlardan hədis var. Buyurur, belə yaşayın, dünyada elə yaşayın. Elə bilin, kirayə bir evdə yaşayırsınız ki, bir gün gələcək, vaxtı çatacaq, ev yəsi deyəcək ki, da burdan çıx. O cür nə yaşa? Başqa bir hədisində nə buyurur? Tarazlığı görün, necə qoruyub saxlayır Peyğəmbər və məsumlar. Başqa bir hədisdə buyururlar ki, dünyada elə yaşa, elə bil, həmişə orada qalacaqsan. Ahirətin üçün elə yaşa, elə bil ki, bu dəq oradan çıxacaqsan. Bu ikisini qoy bir-birinin yanına. İkisini qoyursan bir-birinin yanına, yəni dünya üçün də yaşa, ahirət üçün də yaşa. Dünya azuqəsində yıx, ahirət azuqəsində yıx. Ən gözəl ahirət azuqəsi nədir? Təqvadır. Və idə rəəytən nəsə yəştəğilunə bi uyubin nəs, fəştəğil əntə bi uyubin nəfsik. Elə ki gördün, cəmaat onun bunun eyibləri ilə məşğuldular, sən yalnız və yalnız öz eyiblərindən məşğul ol. Çox təəssüf ediləcək bir məsələdir. Cəmaatın çoxu demək olar ki, bu cürdür. Özü ilə heç məşğul olmur. Özünə heç fikir vermir. Özün eyblərin qoysun, müzakirə eləsin, danışsın, filan eləsin, bu ilə məşğuldur. Amma onun bunun eybi ilə məşğul olmağa maşallah. Filan kəs belə eləyir, filan kəs belədir, filan kəs filan işləri görür. Əli əleyhissalama deyir ki, gördün cəmaat onun bunun eybi ilə məşğuldur, sən öz eyblərindən məşğul ol. Qoy öz eyblər bu qabağa, müzakirə elə. Bunu niyə elədim? Bunu nə üçün eləyirəm? İmam Sadiq əleyhissalam buyurur ki, özünü qınamayan, özü ilə mühasibə eləməyən şəxs bizdəndir. Özü ilə mühasibə hesab kitab eləməyən şəxs bizdəndir. Peyğəmbər Əkrəm buyurur, möminin 4 əsas xüsusiyyəti var. Onlardan biri özün hesab kitab eləməkdir. Hər gün özün hesab kitaba çəkər, hər axşam özün hesab kitaba çəkər. Bu işi niyə gördüm, bu sözü niyə dedim, filan yerə niyə baxdım? Bu əməl ki, icra edirəm, düz edirəm, səhv edirəm. Özün hesaba çəkər. Başqasının eyibləri ilə məşğul olmaz. Başqasının eyibləri ilə məşğul olandan sonra insan özün yaddan çıxardar. Özü yaddan çıxdı, ziyankar olacaq.
Özü yaddan çıxdı, əməl eləməyəcək. Əd-dünya məzrəətul ahirə. Dünya ahirətin əkinəcək yeridir. Bu dünyada öz işi ilə, öz əməli ilə, öz eybi ilə məşğul olandan sonra bir insan ahirətdə elədiklərinin bəhrəsini görəcək. Sən gördün cəmaat onun bunun eybləri ilə məşğuldur, öz eyblərindən məşğul ol. Quran da buyurur bunu, vəla təcəssəsu, Hucurat surəsində. Başqalarını arayıb araşdırmayın, eyibləri ilə məşğul olmayın. Vələ təcəssəsu, özünüzlə məşğul olun, özünüzü hesab kitaba çəkin. Sən nə elədin, sən nə iş gördün, sən düz danışdın, sən hara baxdın, sən hara getdin. Bir rəvayətdə var, insan öz nəfsinin islahından ötürü, ücbə düşməməsindən ötürü, ücbə düşməməsindən ötürü. Ücb bilirsiniz də nədir? Ücb, bir adamdır, namaz qılır, oruç tutur, xumus verir, zəkat verir, həccə gedib, cihad edir. Xülasə, bu işlərlə məşğuldur, lakin arada bir özünü də bəyənir. Özündən də xoşu gəlir elədiyi əməllərinə görə. Ücbə düşməməsindən ötürü, deyir, bir yaşlı görəndə tez bu xəyala düş. Ki, bunun nə qədər gözəl əməlləri var, savabları var, filanı var. Cavan görəndə, deyilən, bunun nə az günahı var, mənim yaşım nə qədər keçir, mən nə qədər günah eləmişəm. Bunun nə az günahı var. Bu iki təfəkkürlə insana baxarsan, təbii ki, insan da ey baxdarmaq məcburiyyətində qalmaz. Ey baxdarmaqla məşğul ola bilməz, bu təfəkkürə sahib olsa. Və izə rəəytən nəsə yəştəğilunə bitəzyinil dünya, fəştəğil əntə bitəzyinil ahirət. Sən ki görürsən, elə ki gördün cəmaat dünyalarını bəzəməklə məşğuldular, dünyalarını ziynətləndirməklə məşğuldular, sən axirətini ziynətləndirməklə məşğul ol. Sən çalış hər nə qədər artıq iş görəsən, görmüsən, çalış hər nə qədər ziyadə ibadət eləmsən, artırasan, Allahın dərgahına bir gün ki gedəcəksən, üzü o tərəfə qəbir var və s. var, sərmayə əlində çox olsun, sərmayə çox olsun əlində. İnsafən bir öz əməllərimizə diqqət eləyək, insafən, başda mən, insafən bir öz əməllərimizə diqqət eləyək, 24 saatin neçə dəqiqəsi Allaha sərf olunur, Peyğəmbərə sərf olunur, zəmanənin imamına sərf olunur, nə qədər, ömrün nə qədəsi, ömrün nə qədəsi Allah istəyən kimi keçir. Məşhur hədisdir mən, dəfələrlə hüzurunuza ərz eləmişəm, Həzrəti Peyğəmbər Əl-Kiram sallallahu aleyhi ve sellem buyurur ki, Yəvmə la təzulu qədəmə abdin yəvməl qiyaməti hətta yüsəlu ən ərba'a. Dört dənə şeyə insan dört suala cavab verməmiş, yerindən heç bir addım ata bilməz. Dördü suala cavab verməmiş qiyamət günü. Birinci sual, ən ömrəhi, ömründən soruşacaqlar bu ömrü necə yaşadın. Ən şəbabihi, cavanlığından soruşacaqlar. Ən malihi, eynə kitəsəbəhu və eynə infəqəhu, hardan ələ gətirdi, harda xərclədi və ən hübbina əhləl beyt və biz əhli beytin məhəbbəti soruşulacaq. Bu dörd dənə sual. Möminlər gərək məşğul olsunlar bunlarla, Qur'an oxusunlar. Qur'an oxusunlar, savab əldə eləsinlər. İzə ətəkə ləmələqəun ləmqarrabanı rəsuləyni min indəlləhu təbarikə və təalə və səalakə ən dinik və ən qiblətik və ən nəbiyyik və ən kitabik. Elə ki, iki dənə mələk daxil olacaq sənin qəbribə sual verəcəklər Allahın barəsində, qiblin barəsində, dinin barəsində, Peyğəmbərin barəsində və kitabın barəsində. Nədir sənin kitabın? Deyə bilsə ki, Qurandır, hələ deyə bilsə Qurandır, Təhvil verərlər, ala, oxu bir kəyə görək. Oxuya bilmir Qur'an. Mömin Qur'an oxusun, gündə neçə dənə Qur'an oxusun. Hər məsciddə də bu şərait var. Hər məsciddə də Qur'an müəllimi var, hər məsciddə Qur'an tədrisi var, hər yerdə var. Evlərdə də var. Hətta kurslar var. Amma səhlənkarlıq edir. Səhlənkarlıq edir. Allahın kitabını öyrənməkdə səhlənkarlıq eləyir. Və bunun da hesabı olacaq. Bunun da ağır bir haqq hesabı olacaq. Allahın kitabından gərək möminlər xəbərdar olsunlar. Əlbəttə, ərəbcəsini oxusunlar.
Və izarə əytən nasə yəştəqilunə bi kəsirətil əməl, fəştəqil əntə bi səffətil əməl. Gördün ki, cəmaat əməlin çoxluğuna başın qatıb, sən əməlin çoxluğuna kəmiyyətinə yox, keyfiyyətinə başını qat. Gör, nə gözəl sözdür bu, gör, nə gözəl kəlamdır bu. Sən görürsən, cəmaat çoxa, qatırlar çoxa. Çox eləsinlər, çox eləsinlər, çox yerinə yetirsinlər, sən ona çalışma. Sən çalış keyfiyyətli yerinə yetirəsən, keyfiyyətli. Peyğəmbər Əkrəm buyurur, o namaz ki, diqqətli şəkildə qılınır, təfəkkürlə qılınır, mənalarına diqqət edə-edə qılınır, başa düşülə-düşülə qılınır. O namaz qəbuldur, yadımdan çıxıb, tedadı yadımdan çıxıb, rəqəm yadımdan çıxıb, amma bilirəm, mindən yuxarıdır. Mindən yuxarı neçə min rükət namazdan qəbuldur. O namaz ümumiyyətlə qəbuldur. Qəbul olar o namaz. Sən gördün, cəmaat çoxlu iş görməklə məşğuldur, sən çalış çoxa yox, keyfiyyətə, keyfiyyətlə məşğul ol, yaxşı yerinə yetirməklə məşğul ol. Biri səhərdə nə idi, axşamayacaq, 100 rükət namaz qılır, Allah bizdən uzaq eləsin, məsciddən, cəmaatımızdan uzaq. Var da belə adamlar var. Səhərdə axşamayacaq, 100 rükət namaz qılır, alnı qəbərdir, qeybət də eləyir, yalan da danışır, naməhrəmə də baxır, ha eləsin də o, səhərdə axşamayacaq, əyilib durmaqdan başqa bir şey qalmaz ona. Bu əyilib durmaqdır. Əyilib durmaq qalıb ona, bir xeyir olmayıb namazın ona. Dəyişməyib namaz onu, düzəltməyib namaz onu. Bir qisim insanlar var, oruç tutmurlar, ac qalırlar sadəcə olaraq, ac qalırlar. İbn-i Mülcəmi Allah lənət eləsin. İbn-i Mülcəmin dizləri qəbər bağlamışdı, alnı qəbər bağlamışdı, pinə bağlayırdı, bıçaqla kəsirdi alnının qəbərini. O qədər ibadət eləyib, Allah ona lənət eləsin, həmişəlik lənətə düçar eləsin. Gəldi, nə nədir? Əleyhissalamın başını kəsdi, onun namazının xeyri var. Əleyhissalamın başına qılınc vurdu. Və izə rəəytən nəsə yəştəqilunə bil xəlq, fətəvəssəl əntə bil xaliq. Elə ki, gördün, cəmaat ondan bundan yapışıb, insanların dalıca düşüb, xalqın dalıca düşüb, xalqdan yapışıb, sən yalnız və yalnız Allahdan yapış. Sən yalnız və yalnız Allahdan yapış. Xalqla işin olmasın. Peyğəmbər buyurur ki, müminin xüsusiyyətlərindən burudur ki, onun bunun əlində, cibində, qabında gözü olmaz. Tox olar, nəfsi tox olar, qəlbi tox olar. Onun nəzəri yalnız və yalnız Allah təbarək və təalanın qapısındadır. Allahdan başqa heç kimə təvəkkül eləməz, Allahdan başqa heç kimə söykənməz. Ancaq Xaliq, bir insan həqiqətən Allah təbarək və təalanın hər şəyə qadir olduğunu dərk eləsə, möhtərəmlər, bu cümləni boş buraxmayın, bax, bu cümləni boş buraxmayın. İnsan həqiqətən dərk eləsə, söhbət dərk eləməkdən danışır, bilməkdən yox, bilməkdən danışmıram, bilmək demirəm, dərk eləməkdən danışıram ki, Xudavəndi Mütəal hər şeyə qadirdir. Bax, bunu dərk eləsə, onun gözü heç yerdə olmaz, heç kimdə olmaz. Axı, hər şey Allahın əlində olduğunu dərk eləyir, Allahlıq olduğunu dərk eləyir. Bilir ki, ancaq və ancaq Allahın huzurundadır. Hər nə istəsə, ancaq o eləyə bilər eləsin. Ondan başqası, hamısı vasitədir, vasitələrdir, vasitədirlər hamısı. İşi görən, qüdrəti fərmanda hikullu qüva, bütün qüvvələrin başında deyanır Xuda, vəndə mütəam. Hər şey onun vasitəsi ilə, onun əmri ilə baş tutur bunu. Dərk eləsin, xalqdan naümid olar. Və Allah təbarikə və teala da onu namid eləməz, yarı yolda qoymaz. Və mən yəttəqillah bu ayələrdən qutarıram. Nə gözəl ayə, Təlaq surəsinin 2-3 ayəsidir. Özdə hədislərdə var, bunu 3 dənə qul huvəllah, indi mənbərdən qutaramdan sonra deyəcəksin, yaz onu. 3 dənə qul huvəllah, 3 dənə salavat və 3 dəfə bu ayələri kim desə, mümkün deyil nəyəsə möhtac olsun. Mümkün deyil nəyəsə möhtac olsun. Amma tərcüməsinə diqqət eləyə. Ürəklə, imanla deyə. Və mən yəttəqillah yəcəlləhu məxrəcən. Necə sözlərdir bu sözlər?
Allah təbarəkə və təala deyir, özü deyir. Kim təqvalı olsa, kim Allahdan qorxsa, Allah onun üçün bir cığır açar. Məxrəcə. Bir çıxış yolu qoyar onun üçün. Və mən yettəqillah, yəcəl ləhu məxrəcə. Və yərzuqhu min heysula yəhtəsib. Ağlına gəlməyən yerdən ona ruzu göndərər. Ağlına gəlməyən yerdən. O qədər gəlib başımıza, fikirləşmişik, filan miqdarda pula ehtiyac var. Gedim filan kəsə deyim, ya filan kəs mənə pul verər. Tamam, heç ağlının ucundan keçməyən yerdən o ruzu gəlib ki, heç ağlından keçməyib ki, o sənə onu verər. Allahın işidir də bu, Allahın işidir. O qədər hamımızın həyatında bu baş verib və yərzuquhu min heysu la yəhtəsib ağlına gəlməyən yerdən ona ruzu göndərər. Və mən fəmən yetəvəkkəl əlallah fəhvə həsbu. Kim Allaha söykənsə, Allaha təvəkkül eləsə, Allah ona bəsdir. Nə gözəl cümlədir bu. Fəmən yetəvəkkəl əlallah fəhvə həsbu. Kim Allaha arxalansa, kim Allaha söykənsə, Allah ona bəsdir. Fəmən yetəvəkkəl əlallah fəhvə həsbu. İnnallaha baliğu əmrih. Allah öz işin sona çatdırandır. Qəd cəaləllahu li kulli şeyin qədra. Allah hər şey üçün bir əndazə qoyub. Unutma, əndazın var. Allah təyin edib. Qəd cəaləllahu li kulli şeyin qədra. Allah hər şeyə bir əndazə qoyub, bir qədər qoyub. Allah təbarəkə və təala bizi öz sevdiyi bəndələrindən qərar versin inşallah. İlahi, ibadət itaatlarımızı bizdən qəbul elə. Günahlarımıza qələmi əff edək. Bizi bağışlamamış bu dünyadan aparma. İlahi, dünya və ahirət saadətimizi əhl-i beytin vasitəsilə təmin elə. İlahi, bizi dünyada və ahirətdə onlardan ayrı salma. İlahi, bu dünyada ziyarətlərin, ahirətdə şəfaətlərin bizə qismət elə. Zəmanə imamını salamət elə. Nazənin qəlbini şad elə. Bizi gözləyənlərindən, dostlarından, yar-ı ənsarından qərar ver.